Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələrinə məxsus hərbi avtomobilin Kəlbəcər rayonunun Ermənistanla sərhəd ərazisində minaya düşdüyünü təsdiqləyib. Bu barədə APE açıqlamasında Nazirliyin mətbuat xidmətinin rəhbəri Polkovnik Leytenant Anar Eyvazov bildirib. O, hərbi avtomobilin minaya düşməsi faktını təsdiqləyib. Qeyd edək ki, Azərbaycan Silahlı Qüvvələrinə məxsus hərbi avtomobilin Kəlbəcər rayonunun Ermənistanla sərhəd ərazisində minaya düşməsi barədə sosial şəbəkələrdə məlumat yayılıb. Hadisə nəticəsində hərbiçilər arasında ölən və yaralananların olması ilə bağlı dəqiq məlumat yoxdur. Bu barədə rəsmi orqanlarda hər hansı məlumat açıqlamayıb.